Nizami Gəncəvi 1141-ci ildə Azərbaycanın qədim şəhərlərindən biri olan Gəncə şəhərində sənətkar ailəsində anadan olmuş, bütün ömrü boyu orada yaşayıb yaratmış və 1209-cu ildə Gəncədə vəfat etmişdir. Nizami Gəncəvinin 7 güzel poemasından Xeyir Bəşşər haqqında qısa bir məlumat dinləyək. Min cür naz nemət və ərkəklikdə büyümüş sərv boylu bir gözəl qız vardı. Qız bulaq suyu arzulardı. Yoldan biraz kənarda suyu bulaq vardı. Bulağın suyu dərində deyildi, üzdə idi. Qız küzəsini doldurub evlərinə tərəf yollandı. Yolda uzaqdan bir nalə eşitdi. Ayaq saxlayıb qulaq astı. Kimsə inildirdi. Qız səs gələn tərəfə getdi. Qana bulaşmış bir cavay gördü. İnildəyib su deyirdi. Qızın ürəyi yandı, cavana yaxınlaşıb soruşdu. Ey cavan, sən kimsən? Nədən bu hala düşmüsən? Xeyir dedi. Ey səs sahibi, mələk mi, pəri misən? Mən bədbəxtəm, başıma macərəsiz uzundur. Susuzluqdan ölürəm, mənə bir içim su. Qız xeyirə su verdi. Yazıq duyunca içdi. Ürəyinə qüvvət, dizinə taqət gəldi. Dirçəlib oturdu. Qız bunu görüb sevindi. Onun çıxarmış gözlərinə baxdı. Göz çıxmışsa da ağız arası salamat idi. Odur ki, onları öz yerinə qoyub bağladı. Cavanın qolundan tutub ayağı qaldırdı. Əlindən tutub düşə gələrini apardı. Onu qulluqçularının birinə tapışırdı. Ehtiyatlı ol, incitmə, yavaş-yavaş bizim qapıya apar. Qız özü isə tez anasının yanına qaçdı. Gördüyünü ona söylədi. Anası dedi, nə üçün gətirmədin? Gətirəydin, yazıqa bir çarə edəydik. Qız dedi, ana, gətirmişəm. Yaxınlaşanda qulluqçuya tapışırdım, bu saat gəlib çıxar. Qulluqçu cavanı gətirdi, yer düzəldib onu rahatladılar. Sonra süfrəyə xörək gətirdilər, xəstə biraz yedi. Başını yenə yastığı qoyub sarıdı. Axşam qızın atası çöldən qayıtdı. Şam eləmək həvəsi ilə evə girəndə yataqda huşsuz bulanmış xəstəni görüb soruşdu. Bu kimdir, hardan gəlmişdir? Onun yoldan tapıldığını və gözünün çıxarıldığını dedilər. Kürt xəstəni görüb dedi, o hündür ağızdan bir neçə yarpaq yığmaq və döyüb suyunu xəstənin gözünə tökmək lazımdır. O yaranın hərarətini alar, xəstənin gözünü sağaldır. Malicədən də axırı xeyir olsun, şah xeyri adamlarından birinə tapşırıb qızın yanına göndərdi. Xeyir günəş kimi bir gözəl qız idi, qız gördü. Xəstəlik qızın sərf boynu əymiş, bəndini soldurmuşdu. Xeyir cibində səndəl ağacının yarpağından sıxılmaq saxlamışdı. Yarpağı suya salıb şərbət hazırladı. Sərin və şirin şərbəti şəxsdə çox şahiləsdi. Şahzadə şərbəti içən kimi yuxu onu apardı. Qız 3 gündən sonra ayıldı. Yediyi içdi, ayağa qalxdı. Qızının sağalması padşahı hədsiz sevindirdi. Padşah xeyrə çoxlu xələt verdi. Vəsiyyət etdi ki, o öləndən sonra xeyri ölkəyə padşah seçsinlər. Çox çəkmədi, ölkənin padşahı öldü. Şahlıq yerə çatdı. Bir gün xeyir bağa gedirdi. Yolda köhnə yoldaşını içəri gördü. Onun bəd əməlləri, mərdimazarlığı yadına düşdü. Yanındakılara tapşırdı ki, boş vaxtında bu adamı yanına gətirin. Xeyir bağda məclis qurmuşdu. Kürt də əvi qılıncıların dəstəsində şahın qabağında dayanmışdı. Şəri gətirdilər, o xeyri tanımadı. Şadlıqla irəli çıxıb, torbağı öptü, şahın hüzurunda dayandı. Xeyir onu görüb dedi, ey başı bədəninə ağırlıq eləyən kişi, adını de. Şər dedi, mən səyyəhli bağışır deyərlər. Əlimdən hər iş gələr. Xeyir dedi, üzünlə yalandan əl çək, utan bir həyan olsun. Adım belədir ki, var, istəyirsən öldür, istəyirsən bırax. Xeyir daha da qəzəbləndi, alçaq. Sənin qanın halaldır, adın şər olduğu kimi, özün də başdan ayağa şərsən, özün adından da pissən. Sən həmin adamsan ki, bir içim sudan ötürü susudan bir nəzaf verdin, onun gözünü töktün, axırda ona su vermədin. Var yoxun əlindən aldın, kəmərini də gövhərini də apardın, ciyərini yandırdın, bil və tanı, həmin adam mənəm, sən insanların bədfasısan, hamıya fəlakət arzularsan. Fasiyyətinə görə də səninlə rəftar etmək lazımdır. Canını mənim əlimdən qutara bilməyəcəksən. Şər bu sözləri eşitcək, xeyrin üzünə baxıb onu tanıdı. Xeyrin ayağına düşüb yalvarmağa başladı. Amandır, məni bağışla. Nə bəd əməlim varsa, özümə eləmişəm. Əzəldən mənim bəxtim beləymiş. Mənim adım Şər, işim də adım kimi Şər olmuşdur. Sənsə adın kimi xeyirlisən.
Adına sanına görə mənimlə rəftar et. Mən pisəm, sən yaxşısan. Mən pislik etmişəm, sən yaxşılıq et. Günahımdan keç. Pislik sənin adına yaraşmaz. Xeyir bu sözü eşidib şəri bıraxdı. Şər ölümdən qurtulduğunu görüb şadlığından ildırım kimi getdi. Süd isə ondan əl çəkmədi. Alınca yürüb bulundu və onun boynunu vurdu. Xeyir xeyir qatdırsa, sən şərsən, şər də şər şərə rast gəlməlidir. Süd şərin ciblərini üst başını axtardı. Kəmərinin altından iki gövhər taxdı. Gətirib onları xeyirə verdi. Xeyir gövhəri öpüb Südə bağışladı. Gövhəri gövhər ilə şad elədi. Əli ilə gözlərini göstərib dedi, mən sənin sayəndə bu gövhərlərə çatmışam, bu gövhərləri sənə verirəm, çünki sən mənim gözlərimə işıq verir.